bir neçə yönümlüdür. İlk növbədə əsas çətinlik sübutların toplanmasındadır. Yəni hakimlər, məhkəmələr bir qayda olaraq işə dair bütün sübutların təqdim olunmasını tələb edirlər. Təbii ki, bu vaxt aparan bir prosesdir. Eyni zamanda heç də həmişə bütün sübutları tərəf özü müstəqil toplaya bilmir. Deyək ki, iddia təmin tədbirlər bank hesablarına həbsin qoyulmasıyla bağlıdırsa, bank sirri olduğu üçün bu məlumatları iddiaçı özü şəxsən əldə edə bilmir. Hesab edirik ki, məhkəmələrin bu prosesdə rolu daha aktiv olmalıdır. Onlar da bu prosesdə iştirak etməlidirlər. Çünki iddia təmini tədbiri bir qayda olaraq ədalət mühakiməsinin təmin edilməsi üçün ilkin addımlardandır. Yəni, hakimin özünün marağı olmalıdır ki, əgər həqiqətən də iddia əsaslıdırsa, bu iddia gələcəkdə, bu iddia təmini tədbiri gələcəkdə o əsaslı iddianın icrasına yönəlmiş vacib bir addımdırsa, hakim onda aktiv iştirak edib sübutların toplanmasında, hətta deyək ki, bank sirri olmasına baxmayaraq hakimlər o sübutu toplayıb işə mövqe bildirə bilərlər. Digər tərəfdən dediyimiz kimi, yəni işin bütöv sübutlarının bu mərhələdə təqdim edilməsi ilə bağlı tələb düşünürük ki, hədsiz dərəcədə sərtdir. Yəni, iddia təmini tədbiri üçün işin mahiyyətinə aid olan bütöv sübutların bu mərhələdə təqdim edilməsi biraz məqsədə müvafiq hesab etmirik. Və nəhayət, beynəlxalq təcrübəyə əsaslanaraq düşünürük ki, iddia təmini tədbirinin özünün qaldırılması üçün, buna dair vəsatətin verilməsi üçün heç də iddianın özünün olması vacib deyil. Yəni, bu da beynəlxalq təcrübəyə əsasən, beynəlxalq təcrübəyə əsaslanan bir təklifimizdir. Dördüncü məsələ, əfsuslar olsun ki, təcrübədə yenə geniş yayılmış bir məsələdir. Bir çox hallarda tərəflər, peşəkar vəkil dəstəyinə əsaslanan tərəflər açıq-aşkar əsassız, yəni çox kobud şəkildə qanunvericiliyin, məhkəmə sisteminin boşluğundan sui-istifadə edərək iddialar qaldırırlar. Yəni, təbii ki, iddia vermək hüququnu, heç kəsin iddia vermək hüququnu məhdudlaşdırmaq olmaz. Yəni, təklifimiz də bu ilə bağlı deyil. Sadəcə olaraq, beynəlxalq təcrübədə formalaşmış bir proses mexanizmi var ki, bu şəkildə əsasız iddiaların qarşısına alınması üçün müəyyən meyarlar qoyulmalıdır və hesab edirik ki, həm tərəf, həm onu təmsil edən vəkilə qarşı çox ciddi sanksiyalar tətbiq olunmalıdır. Yəni, əgər inkişaf edilmiş ölkələrdə on minlərlə vəkillərə dair bu sistem varsa, bizim Azərbaycandakı vəziyyətə, yəni bizdə də vəkillər kollegiyası çox aktiv bir qurumdur. Onların vasitəsilə hesab edirik ki, burada çox ciddi tədbirlər görmək olar həm vəkillərə qarşı, həm də bu cür iddiaları qaldırmış tərəflərə qarşı. Söhbət həm də sırf iddialardan getmir, yəni adicə proses zamanında xüsusi boşluqlardan istifadə edib vəsatətlər qaldırılır. Məsələn, işin adiyyəti çox bəsit və aydın olan bir halda adiyyətə dair vəsatətlər qaldırılır ki, proses uzansın, sonra vəsatətdən qərardat çıxanda qərardatdan yenə apellyasiya, kasasiya şikayətləri verilir. Yəni, bu kimi məsələlər öncədən qeyd elədiyim kimi heç bir halda biz tərəfin məhkəməyə müraciət etmək hüququnu məhdudlaşdırılması məsələsini qoymuruq. Biz sadəcə olaraq deyirik ki, müəyyən meyarlar olmalıdır ki, açıq-aşkar, çox kobud tərzdə prosesdən sui-istifadə etmə hallarının qarşısı alınmalıdır və bu da mümkündür. Çünki bu beynəlxalq təcrübədə varsa, deməli bizdə də mümkündür bunu etmək tövsiyələrimizdən biri. Digər məsələ, yəni ilk növbədə bəsit görünsə də belə, lakin təcrübədə yenə də məhkəmə iş yükünü əsaslı şəkildə artırır. Demək, kommersiya yönümlü mübahisələrdə əgər təsisçi fiziki şəxsdirsə, fiziki şəxs öz adından istifadə edərək işi inzibati qisad məhkəməsindən ümumi məhkəmələrə yönəltmək üçün adiyyət məsələsini qabardır və işi bir məhkəmədən digər məhkəməyə yönəldir. Yəni, hesab edirik ki, bunun həlli çox asandır. Sadəcə olaraq qanunvericilikdə bir mənalı şəkildə qeyd etmək lazımdır ki, heç bir boşluq qoymadan kommersiya qurumunun fəaliyyətinə aid onun daxil olduğu
əqdlərə aid istənilən mübahisə iqtisad məhkəməsində baxılmalıdır. Yəni, təsisçinin fiziki ya hüquqi şəxs olması buna heç cür təsir edə bilməz. Əslində, sadə bir həlli yolu var. Sadəcə olaraq təcrübədə doğrudan da ciddi problemlər yaradır. Hüquq müəyyənliyi, gündüz mənim də vurguladı bu məsələni. Əslində, hüquq müəyyənliyinə dair problemlər hədsiz dərəcədə çoxdur təcrübədə. Və burada söhbət həm prosessual, həm maddi qanunvericiliklə gedir. Çünki onlar bir-birinə sırf əlaqəlidirlər. Ən çox yayılmış, geniş yayılmış problemlərdən biri də bu əldən çıxmış faydaya dair tələblərdir. Deyək ki, müqavilədə bir mənalı şəkildə müqaviləyə xitam vermək hüququ qeyd edilməsinə baxmayaraq, tərəf qanunvericilikdəki boşluqdan istifadə edərək əldən çıxmış faydaya dair iddia irəli sürür və bəzən bu iddianın həcmi onlarla imzalanmış müqavilənin dəyərindən artıq olur. Yəni, təcrübəmizdə hətta 50-dən də artıq, 50 dəfədən daha artıq həcmdə böyük bir iddialar qaldırılıb, müqavilənin öz dəyərindən artıq. Yenə də, burada söhbət hansı bir tərəfin əldən çıxmış faydaya dair iddia qaldırılmasının məhdudlaşdırılmasından getmir, qətiyyən. Burada söhbət yalnız prosessual qanunvericilikdəki boşluqlardan və təcrübədəki boşluqlardan sui-istifadə edərək əsasız varlanmaya yönəlmiş və əksər hallarda isə peşəkar vəkilin dəstəyi ilə atılır təbii ki bu işdə. Məhkəmənin iş yükünü lazımsız həcmdə artırır və ən əsası məhkəmə hüquq sisteminə olan etimadı kəskin şəkildə azaldır. Çünki bu kimi işlərin sayı çoxdur və bu kimi söhbət yəni məhkəmə tərəfindən təsdiqlənmiş işlərdən gelir. İşlərin sayı çoxdur. Burada digər əlaqəli məsələ bu müqavilə hüququnun özünün zəifləməsinə yönəlmiş bir addımdır. Belə ki, yəni müqavilə azadlığı prinsipi kəskin şəkildə pozulmuş olur. Yəni, düşünürük ki, bu məsələyə diqqət ayrılmalıdır və dediyim ki, bu sırf prosessual yox, həm də maddi hüquq qanunvericiliyində düzəlişlər edilməlidir. Digər məsələ yenə də müasir zamanda geniş yayılmış e-mail yazışmalarının məhkəmələrdə yazılı sübut kimi qəbul edilib edilməməsidir. Yəni, bəzi hallarda etiraf etməli ki, qəbul olunur bu kimi yazışmalar, amma əksər hallarda problemlərlə üzləşirik. Həmin yazışmaların həqiqiliyinin müəyyən edilməsi güya ki, qeyri-mümkün olduğu üçün hakimlər sübutları qəbul etmir. Halbuki çox asan bir yolla, asan üsulla müasir zamanda e-mail yazışmaların kimə məxsus olması həqiqətən də bir serverdən digər serverə ötürülməsini müəyyən etmək mümkündür. Yəni, lazım gələrsə buna dair ekspertiza rəyi də əldə etmək olar. Eyni şəkildə deyək ki, sənədlərin mütləq material təsdiqi, sənədlərin hər bir halda orijinalı olması və bu kimi tələblər də yəni narahatçılığı dərk edirik, başa düşürük hakimlər nə üçün bunu istəyir, amma eyni zamanda da müasir zamanın tələbləri var ki, bunlara riayət etməyimiz də qaçılmazdır. Artıq elektron hökumət sisteminə keçiriksə, bu məsələdə ciddi həcmdə yüngülləşməyə ehtiyac var. Çatma vasitəsilə doğmuş sənədlər, faksimilir, yolunda imzalanmış sənədlər. Bunlar hansı yazılı sübut üçün qəbul edilməlidir. Bunlar doğru lazım olsa, qanunvericilikdə də əslində mülki məcəllədə buna dair xüsusi qeydlər var. Amma təcrübədə sonucunda doğru olur. O yüzden yəni ki, məhkəmə təcrübəsinin birləşdirilməsinə də bütün bu qərarları yerinə düşən bu sahədir. Burada yenə də hörmət edirmiş mən bu məsələyə toxundu. Biz də tam etiraf edirik ki, məhkəmə işçilərinin, həm inzibati işçilərinin, həm hakimlərin özlərinin sosial müdafiəsi artırılmalıdır, sosial müdafiəsinə yönəlmiş tədbirlər artırılmalıdır ki, hakimlər həqiqətən deyil, sadəcə cəhətdən müstəqil olsunlar və məhkəmə işçilərinin də deyək ki, qarib cəhətdən müqaviməti olsun, daxil olunmalıdır. Bunu ilə biz
tam lazımdır. Eyni zamanda düşünür ki, bu kimi addımlar paralel aparılmalıdır. Yəni sərt cəzalandırma tədbirləri də tədbir olunmalıdır ki, bunu da təcrübədə o qədər şahid olmaq işte, hallarda hakimin vergidir rayonu digər rayona keçirilməsi bir sanksiya kimi baxılır, amma düşünür ki, daha sərt formadan da sanksiyalar tətbiq olunsa, həqiqətən məsələ ciddiliyi aşkar olunur. Təşkilatlarımızdan biri də onun ibarətdir ki, məhkəmə sistemində hakim, məhkəmə sədrinin Azərbaycanda məhkəmə, hüquq islahatları eyni zamanda Amsam ilə ictimai müzakirələr mövzusunda təşkil edilən konferans öz işinə davam etdirir. Qeyd etmək istəyirəm ki, konferansda 150-yə yaxın təmsilçi və diplomatik nümayəndələrin korpusları iştirak edir. Həmçinin bir daha vurulama istəyirəm ki, konferansda məhkəmə, hüquq islahatları barəsində müəyyən müzakirələr aparıldı. Eyni zamanda həmin müzakirələr davam etdirilir. Siz isə real izləməkdə davam edin. Ən son məlumatlar və birbaşa efirlərimiz sizi gözləyir.